Hal-hazırda Əhməd Rəcəbli küçəsindəyik və xüsusi karantin rejimi olmasına baxmayaraq gördüyünüz kimi burada avtomobillərin hərəkətində sıxlıq müşahidə edilir və ərazidə quraşdırılan postlarda Daxili İşlər Nazirliyinin polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən sürücülər sənədləri və SMS icazələri yoxlanıldıqdan sonra buraxılırlar. Eyni zamanda onu da qeyd edək ki, tibbi maskadan istifadə etməyən sürücülərə xəbərdarlıq olunmaqla polis əməkdaşları tərəfindən onlar tibbi maskalarla təmin olunurlar. Bundan başqa onu da qeyd edək ki, uzun müddətli tıxacın qarşısını almaq məqsədi ilə avtobuslar postlardan kənarda yoxlanılır. Avtobuslarda sərnişinlərlə profilaktiki izah edici söhbətlər aparılır. Eyni zamanda gördüyünüz kimi, əhalinin icazə müddətini nəzərə alaraq təşkil olunmuş postlarda tıxac və sıxlıq yaranmasın deyə avtobuslar postdan 20-30 metr aralı məsafədə saxlanılaraq yoxlanılır. Avtobuslarda aparılan yoxlamalar zamanı tibbi maskadan istifadə etməyən, habelə SMS icazəsi və icazə kağızı olmadan karantin qaydalarını kobud şəkildə pozaraq qanunsuz çölə çıxan vətəndaşlar aşkarlanaraq cərimə olundular. Sizdə maska istifadə edirsiniz? Buyurun. Siz avtobusa tipi maskadan istifadə etmədən mümkünsüz, eyni zamanda SMS icazəniz yoxdur. Niyə? Telefon tadı almışam ona, indi aldım ona görə. Bəs tipi maska? Maskadan gedib alalım da. Bayaq vardı, tozada da bulandı, attım ona görə. Daxili İşlər Nazirliyinin polis əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları tərəfindən paytaxtın bütün küçə və prospektlərində yoxlamalar həyata keçirilir. Elə çəkiliş apardığımız şəhərin Süleyman Sani Axundov küçəsində də pandemiya dövründə tibbi maskadan istifadə etməyən vətəndaşlara xəbərdarlıq edilməklə onlara maskalar paylanıldı. İstər küçələrdə, istər nəqliyyat vasitələrində, istər sərnişin daşıyan avtobuslarda vətəndaşlarımızla maarifləndirici, izah edici, profilaktiki söhbətlər aparılır. Qeyd olunan xəstəliyin təhlükəliliyi dərəcəyə onları izah olunur və tərəfimizdən həmin qaydalara riayət etməyən şəxslərə qarşı isə inzibati qaydada tədbirlər həyata keçirilir. Qeyd edək ki, təkcə ötən gün, mayın 8-də koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə tətbiq edilən xüsusi karantin rejiminin pozulmasına görə avtomobil yollarında nəqliyyat vasitələri ilə hərəkətdə olan 739 sürücü cərimələnib. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumata görə, ölkədə xüsusi karantin rejiminin tətbiq edildiyi vaxtdan bugünədək respublikanın, o cümlədən paytaxtın avtomobil yollarında xüsusi karantin rejiminin pozulmasına görə ümumilikdə 50.174 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edilib.